qədər yalan-yalan məlumatlar verirlər ki, deyir getməyin. Superdir. Ha, hara Papayla gedirik biz? izləyirik, Bunu ay, kim başımıza özündən dönür. çıxardıb? Kim Amerika kəşf eləyib? Sadəcə bilirlər Deyirəm ki, ki, bizlə müğənni bağlı də deyil xəbərlər çox ki, oxunur. adam oturub fikirləşir ki, mən müğənni də deyiləm də, indi belə desinlər ki, bunu toylarınızın adın qabağına alsınlar falan. Bu cəfəng şeyləri necə uydura bilir insanlar? Necə bunu 2 il bundan qabaq da belə bir xəbər çıxartmışdılar və belə bir məlumatı ATV-də təkzib elədi, biz də təkzib elədik və sonra təzədən bir də qabardıb. Özdə özünə peşəkar deyən, dırnaqarası insanlar bunu elə həvəslə danışırlar Kimdir ki, peşəkar? Özünə peşəkar deyən deyirəm, O demirəm xəbəri necə peşəkardırlar. ola bilər Yəni ki? belə yanlış, yalan məlumatı yaymaqla bunu bizə nə etmək istəyirsiniz ki? Yəni bununla bizə nə edəcəksiniz ki? Özdə bizi tanıyan, bizi bilən, bu kanalın abı havasını bilən, yalandan ATV-nin vaxtı ilə çörəyini yemiş insanlar. Yəni bunu eləməkdən məqsədiniz nədir? Yəni biz heç hara getmirik, heç yerə getmək fikrimiz də yoxdur. Biz vətənimizi sevirik, Əlbəttə. torpağımızı sevirik. Bəli, gəzmək üçün gedirik, qayıdırıq. Özü cümləyə bax, deyir ki, sezon bitəndə hamı tətilə gedir, Bəli, onsuz da. Verilişlər hamısı gedir tətilə. Sezon başlayanda yenə verilişlər başlayır. Hansılarsa başlayır, hansılarsa başlamır. Hələ biz sabaha adamın ümidi yoxdur ki, sabah barəsində hansısa bir plan qursun və ya deyir, Allahı güldürmək istəyirsənsə plan, Plan qur. qur, bəli. Biz nə bilə bilərik ki, sabah nə baş verə bilər? Amma bizim belə bir qəti fikrimiz yoxdur. Bu fikri kim yayırsa çox yanlışdır, doğru deyil. Bunu bizim nə olsa bunu bizim özümüzdən eşidə bilərsiniz. Bizim maşallah olsun sosial medialarımız, istər Instagram olsun, istər TikTok olsun, istər YouTube səhifəmiz olsun, rəsmi səhifələrimizdir və kanalımızdakı şükür Allaha sevgimiz böyükdür. Onların da bizə sevgisi böyükdür qarşılıqlı və sevgimiz davamlı var. şəkildə 23 ildir mən fəaliyyət göstərirəm, o 19 ildir Günay fəaliyyət göstərir. Hələ bundan sonra 1.23, 1.19-da fəaliyyət göstərmək fikrimiz var. İnşallah. İnşallah. Allah nəsib eləsin. Amin. Öpürəm sizi, bağrıma basıram. Bu Bizi qədər. harasa köçürmək istəyənlərsə, məncə düşünürəm ki, öz işlərinə başlarlar. Əlbəttə, Qaçsınlar. yəni belə şeylər Zaten belə eləyib fikirlər insanların deməklə, bir sən də bəli. Tərgünay, insanların Yox, nə ürəyini əldə də etmək vurmasınlar da. istəyirlər, mən Yəni bilmirəm. mən başa düşürəm. Bunu biz özümüzdən PR eləmirik falan. Bunlar şeylər bizə aid olan şeylər deyil. Yəni maşallah olsun kifayət qədər tanınırıq, sevilirik, sevginizi qazanmışıq və sevginizə Çox görə şükür. qarşınızda baş əyirik. Biz bu torpaqda doğulmuşuq, bu torpaqda böyümüşük, bu torpağın acılı günlərini, şirinli günlərini yaşamışıq, bu yaşa qədər gəlib çıxmışıq. Yəni bundan sonra Övladlarımızı bu da torpaqda böyüdürük. Vətənimizə, ölkəmizə və bundan sonra da sevgimiz. davam. Yəni bunu yalandan PR eləməklə, bunu eləməklə nə əldə etmək istəyir o insanlar, mən anlaya Baxış, bilmirəm. baxış bilirlər ki, bizlə yazılan istənilən bir xəbər, bizim Bax indi şəklimizlə görürsən olan istənilən bir yalanlandı. xəbər Bundan çox sonra baxılacaq. insanlar onlara inanarmı bu qədər Zaten inandırıcı mən danışıq? öz adıma deyirəm, sosial şəbəkələrdə yazılan heç bir informasiyaya inanmıram. Heç bir yaxşı o mən deyim ki, o belə deyim də Bunu tökdük adminlərdən, bura. səhifə işlədənlərdən iraq deyirəm. Çünki elə insanlar var ki, xəbəri dəqiqləşdirib sonra yazırlar. Yox, elə filan kəs nənə oturub tum çıtlayanda, o birisi nənə ilə arasında nə söhbət olub, onu mən sayta yazım, qoyum, elə də deyim ki, onların adından belədir, belədir. Özdə qəribə belə ifadələrlə, yəni bu mən bilmirəm, bu anormallıqdır. Mən həmin insanları Yox, da elə belə anormal adlandırıram. qeyri-adi bir şey, Elə bu xəbəri informasiya- yayan insana da səslənirəm ki, anormalsan. Yəni bunun başqa adı yoxdur. Yəni bu peşəkarlıq anormallıqdır, başqa bir söz yox. Belə, deməli bu hazırdır. Bu barədə də açıqlamamızı verdik. Məncə Hə, kifayət nəhayət ki, qədər. necə gündür Nəhayət ki, hə. soruşurdunuz.